Azərbaycanın tələbələrinin otaqlarından çıxan əşyalardır bunlar. Gündüzün otağından deyirlər, çıxıb əşyalar. Bayraqlar Türkiyə Azərbaycan bayrağı. Otaqlarından. Və buradan gəlmiş tabuda bu otağa. Haldan çıxıb müəllim deyirsiniz? Salondan, salondan, oturma odasına. Oturma odasına salondan çıxıb deyirlər və nə deyirlər indi oradakılar? İndi biz skemanı verdik, harada salondan aldıq sonra bir mağaza gəldik. Oranı çıxırdı, bunlar çıxırlar salona. Salonun arzasında salonu yapıldı. Dağda sahillə gündür, sonra da bir mağaza. İndi o yöndə çıxırlar. Dəqiqələrdə bayraqlardır, bir də Quran salondayız. Bir tədəv alacaq uşaqlardan. Demir, sən nədən qarəmsin? Ömür, bir açar mısın qardaşım? Yerini də açar mısın? Gündüzün otağından çıxandı, deyil mi? Ömürünü açar mısın? Bir saniyə, saniyə, saniyə. O tərəf, hazırda bu gördüğünüz bayraklar gündüzün otağından çıkıyor değil mi? Salonda yani. Gündüzün otağından çıkan, salondan çıkan eşyalardır. Bu dəqiqələrdə çıktı. Ve artıq otağa daxil olublar. Axtarış dəstəsi o anlamına gəlir. Quran-ı kərimi də var. Nələr çıxıb qardaş? Quran-ı kərimi var. Uşaqların otağından çıxan əşyalar da var. Sən gündüzün nə isə? Gündüzün dostsan sən, deyil canlı dost. Çıxan əşyalar salondan çıxır. Sən gətirdin əşyaları. Bəli, bəli, mənim evimdən. Nələr var? Quran-ı Kərim var. Azərbaycan bayraqları, Türk bayraqları. Qardaşın otağından asıldı bunlar. Qardaşın otağından, deyilmi? Bəli, salona asıldılar. Tədbir keçirdilər evdə. Zəfər günündə, bayramlarda.